Ya Allah'ın adı. Ha Nahit Bala, bu da ev tapşırığıdır. Ha Rüzgar Bala, televizyon. Bala məktəbi gəndir. Sağ ol, ana bala. Ay maşallah, öpürəm. Rüzgar bala, sağ ol. Sağ ol. Öpürəm. Burdan bir Elmir bala, Gülbaliya bir salamlar. Elmir bala, televizordak kimi. Sağ ol. Çox sağ ol, Mahid. Yəni, evə tanə qaldı ki, iki dənə dərs, iki dənə xal. Yəni, iki dənə xalın içində bir neçə cürə püketlər elədim. Ev tapşırığı da burada hazır oldu. Eldəniz müəllimi yaşayış yeri, Gəncə şəhəri, iş yerimiz, dəmin olsalar, Mədəniyyət Sarayının qapısı xalqın ballarının üzünü açıqdır. Biz hazırıq, qəbul eləyək. Nəyi bilirsə də, əsin tələbə qadanınızı alaram. Sağ olun, gözəl ifadə. Sağ ol, aynı halda. Rüzgar, sağ ol.